Sən o evdən payıma düşəni almalıyam. Ya başa düşürsən, o evin hamısı onlara qalsın, mənim ürəyim partlayacaq. Kim olacaq, alim? Çağırın onu gəlsin bura. Hadi nə hesablaşmaz, bu kimdir mənim evim? Məli də bir gəlməyim, xəbərim yoxdur. Hə? Alim! Mənim həyatımda da Davud yoxdur. Mən burada qalacağım. Yoxsa Nuranən də yanında belə danışsa, bütün işlərimiz alt üst olacaq.